Uşaqlar salam, bugün sizinlə rəngləri öyrənəcəyik. Gəlin birlikdə sayaq. Qırmızı, red. Qırmızı, red. Red, qırmızı. Blue, mavi. Blue, mavi. Mavi, blue. Yaşıl, green. Yaşıl, green. Green, yaşıl. Orange, narıncı. Orange, narıncı. Narıncı, orange. Purple, bənövşəyi. Purple, bənövşəyi. Bənövşəyi, purple. Yellow, sarı. Yellow, sarı. Sarı, yellow. Pink, çəhrayı. Pink, çəhrayı. Çəhrayı, pink. Brown, qəhvəyi. Brown, qəhvəyi. Qəhvəyi, brown. Grey, boz. Grey, boz. Boz, grey. Black, qara. Black, qara. Qara, black. Ağ, white. Ağ, white. White, ağ. White, ağ.